Şəhərin bir çox yerlərində yeraltı və yerüstü piyada keçidləri istifadəsiz qalıb. Vətəndaşlar həyatlarını təhlükəyə ataraq yolu keçmək üçün avtomobil yolundan istifadə edirlər. Bəs səbəb nədir? Yeraltı və yerüstü piyada keçidləri niyə əhəmiyyətini bu qədər itirib? Məsələni əməkdaşımız Elmira Seyfəddin qızı ətraflar araşdırıb. Yaxınlıqda yeraltı piyada keçidi olsa da demək olar ki, hamı ondan istifadə etmədən yolu keçməyə çalışır. Səbəb isə çox sadədir, hamı ən tez və asan yola əl atır. Hətta yol hərəkəti qaydalarını pozsalar belə. Qaydaları pozmaq bir yana, piyadalar bununla həm qəza riskini artırır, həm də özləri ilə yanaşı sürücülərin də həyatını təhlükə atmış olurlar. Hərənin də özünə görə bir səbəbi var. Vallahi asandır da, yəni asan, rahatdır deyim, nə bilim, keçirik də, biraz oradan düş, çıx biləkəndən. Fikir vermədim, mən yeraltı keçidi heç yadıma düşmədi, ona görə. Düşə bilmirəm də, yəni düşəcəm bu tarafdan, o tarafdan qalxa bilməyəcəm. Bəli, digər səbəb bu cür keçidlərin əlçatan və əlverişli olmamasıdır. Xüsusilə də azmobilli insanlar üçün. Daimi mən buradan gedirəm, heç vaxt işləmir. Qoyulmaz da elə belə baxmaq üçün. Əndə bir də görsən, sumka olur. Buradan çıxana qədər az qalan adam ürəyi partlaya. Bax, hal-hazırda kalyaska ilə gəlmişəm, mən çıxa bilmirəm. Məcburam, mən qucağıma alım, çıxım. Orada gül kimi keçid var idi normal. Onu bağladılar, buranı açdılar. Nə o tərəfin lifti işləyir, nə də buranın lifti işləyir. Paytaxt ərazisində baş verən yol nəqliyyat hadisələrinin təhlili də onu göstərir ki, piyada vurma halları ən çox elə piyada keçidlərinin yaxınlığında baş verir. Təbii ki, sürücü diqqətsizliyi yanaşı, piyada səhlənkarlığı da baş vermiş yol nəqliyyat hadisələrini ciddi şəkildə şərtləndirir. Əsasən, yolların hərəkət istiqamətini düzgün qiymətləndirməmək, anidən avtomobillərin qarşısına çıxmaq və belə bir çətin bir vəziyyət, piyadaların vurulması, ən yaxşı halda xəsarət və daha ağırı faciə isə ölümlə yekunlaşan yol nəqliyyat hadisələrində şərtləndirir. Bəs piyadaları küçədən kənar keçidlərdən uzaqlaşdıran nədir? Mütəxəssislər şəhərdə belə keçidlərin olmasını məqsədə uyğun hesab etmir. Biz nə qədər ki çalışırıq belə bir keçidlərlə tıxacların qarşısını almaq, güya qarşısını almaq, amma əslində qarşısını almır. Daha çox avtomobil istifadəsi çoxalır və eyni zamanda şəhərdə piyadaların hərəkətini çətinləşdirir. Yeraltı yerüstü piyada keçidlərini əksər yerlərdə magistral çıxmaq şərti ilə, tutaq ki, aeroport yolu, Mərdəkan yolu, onları çıxmaq şərti ilə biz onları nizamlanan svetoforla və zebrayla əvəz edə bilərik. Bir çox yerlərdə artıq belə təcrübə var. Məsəl üçün, Xocalı prospektində, eyni zamanda Azadlıq prospektində 28 mod deyilən bir ərazidə. Dünya təcrübəsində küçədən kənar keçidlərdən get-gedə imtina olunsa da, biz hələ də bu cür keçidləri tikməyə davam edirik. Həmin ərazilərin müəyyənləşdirilməsi, burada yol hərəkətinin təşkili və təhlükəsində məşğul olan qurumlar var ki, onlar tərəfindən təkliflər verilir. Qeyd etdiyim ki, Nazirlər Kabinetinin yanında yol hərəkət təhlükəsizliyi komissiyasına həmin komissiya tərəfindən qərar qəbul olunandan sonra artıq icrası agentliyə tapşırılır. Təbii ki, agentlik olaraq biz də yollar xidmət edən qurum olaraq biz də müəyyən təkliflər veririk. Təklifləri verən qurumlardan biri də Bakı Nəqliyyat Agentliyidir. Qurum dayanıqlı şəhər mobilliyi prinsiplərinə əsas tutduğunu deyir. Əsasən şəhər mərkəzindən kənar ərazilərdə və sürət həddinin yüksək olduğu və çox hərəkətli zolaqların olduğu yollarda müxtəlif səviyyəli piyada keçidlərinin təşkilinə üstünlük verir və bu təkliflərlə çıxış edir. Buna misal olaraq, məsəl üçün, Ziya Bünyadov prospekti, Heydərli prospekti, Mərdəkan Zaqulba istiqamətində, Qala Pirallahı istiqamətində, şəhər mərkəzində daha çox eyni səviyyəli, nizamlanan və yaxud da nizamlanmayan piyada keçidlərinin təşkili məqsədə müvafiq hesab edilir. Ümid edək ki, bundan sonra insan yönümlü şəhərlərdə olduğu kimi piyadaların rahatlığı daha çox nəzərə alınacaq. Elə vətəndaşların da istəyi budur. Elmira Seyfəddin qızı, İlqar Abdullayev, Atababa Vəliyev, İTV Xəbər.